Son günlər Sumqayıtda yaranan mənzərəni sözlə ifadə etmək çətindir. Belə ki, ərazidəki kəskin qoxu və tüstü duman sakinlərin böyük narazılığına səbəb olur. Bir müddət əvvəl həmin problemi işıqlandırsaq da, məsələnin həllini tapmaması əməkdaşlarımızın yolunu növbəti dəfə həmin ərazidən saldı. Bu dəfə də əlaqədar qurumlardan problemə özünə məxsus şəkildə aydınlıq gətirildi. Bu görüntülər Sumqayıtdandır. Sosial şəbəkələrdə son zamanlar bu şəhəri bürüyən tüstü və pis qoxu geniş müzakirə olunur. Bu səbəbdən çəkiliş qrupumuzla yollandıq Sumqayıta. Müşahidə olunan mənzərənin əsasən axşam saatlarında baş verdiyini deyir sakinlər. Onların sözlərinə görə belə vəziyyətdə nəfəs almaq da çətinləşir. Axşam saatlarında Sumqayıta stansiya ərazisinə ən çox, yəni girmək olmur. Çox iyi gəlir, çox pis qoxu gəlir. Hər yer tüstü duman olur. Hətta dözülməz belə iylər olur. Həqiqətən evin pəncərəsini belə açmaq olmur. Sumqayıtın zibilxanasını yandırırlar, bütün yayılır, bütün Sumqayıtın hər yerinə. Dözülməz vəziyyətdir. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. Qurum rəsmisi problemi daha çox şəhər ətrafındakı zavod və fabriklərin fəaliyyəti ilə əlaqələndirdi. Hətta bununla bağlı bir neçə müəssisənin cərimələndiyini də qeyd etdi. Amma əsas səbəbi isə... Bugün Sumqayıt şəhərinin havasını çirkləndirən mənbə olaraq Sumqayıt məişət tullantıları poligonu müəyyən edilmişdir. Dəfələrlə həmin ərazidə məişət tullantılarının düzgün qablaşdırılmaması, idarə olunmaması səbəbindən özündən yanma halları aşkar edilmişdir. Bununla bağlı bir daha bildiririk ki, tərəfimizdən cərimələr olunur, müşahidələr aparılır, xəbərdarlıq edilir. Problemlə əlaqədar Sumqayıt Şəhər İcra Hakimiyyətindən də cavab almağa çalışdıq. Qurumdan bildirildi ki, artıq məişət tullantılarının toplanması, daşınması, zərərsizləşdirilməsi və emalı sahəsində yeni zavodun tikilməsi nəzərdə tutulur. Bununla bağlı ilkin layihələndirmə işləri həyata keçirilib və müvafiq dövlət qurumlarına təqdim olunub. Xatırladaq ki, İTV Xəbər bir müddət əvvəl də bu problemi işıqlandırmışdı. Məsələ hələ də həll olunmamış qalır. Bəlkə zavod tikilənə qədər ümumiyyətlə bu poligon bağlansın? Zeynəb Fərəczadə, Aygün Şirinova, Ceyhun Hüseynli, İTV Xəbər.